Paket kupçalı ev axtaranların nəzərinə, əziz dəyərli müştərilərimiz, bu gün sizə 3 sotda 3 sotda olan belə bir evin təqdimatı üçün gəlmişəm. Evimiz deməli köhnə ev olub, yaşayışlı olub, sadəcə restavrasiya ediblər, artıq satışa çıxarıldı bu ev. Burada gördüyünüz kimi yaşıllıq üçün yer saxlanılıb. Evimizin həyəti genişdir. Geniş həyəti var. İndi isə gəlin evin içi ilə sizi tanış eləyək. Evə daxil olduqda bax geniş bir dənə belə bir koridor bizi qarşılayır. Deməli, sağda gördüyünüz kimi sanuzel və sanitar qovşağımız var. Asma tavanla birlikdə geniş bir mətbəximiz var. Dörd otaqdır. Burada isə bir yataq otağımız yerləşir. Listurna kimi hər bir şey hazırdır. Burada isə xudmani bir uşaq otağımız yerləşir. Burada da bir geniş bir yataq otağımız var. Və sonda gözəl bir qonaq otağımız. Əziz dəyərli müştərilərimiz, bu gözəl evimiz yerləşir Binə qəsəbəsində, mərkəzdə, Aviasiya Akademiyasının arxasında. Evimizin ilkin satış qiyməti 129 min manata deyilir. Real müştərilərə endirimdə olunacaq. Allah alan satan da xeyir versin. Sağ olun, var olun.